Davam edirik. Xəbər verdiyimiz kimi, ötən gün Prezident İlham Əliyev koronavirus, COVID-19 pandemiyasının və bundan irəli gələri dünya enerji və səhm bazarlarında baş verən kəskin dalğalanmaların Azərbaycanın iqtisadiyyatına, makroiqtisadi sabitliyə, ölkədə məşğulluq məsələlərinə və sahibkarlıq subyektlərinə mənfi təsirinin azaldılması ilə bağlı bir sıra tədbirlər haqqında sərəncam imzalayıb. İqtisadçı ekspertlər deyir ki, bu vəsaitin ayrılması dövrəyə əlavə pul kütləsinin buraxılması deyil, ona görə də manata təzyiqləri artırmayacaq. Koronavirus qlobal iqtisadiyyata, beynəlxalq maliyyə və əmtə bazarlarına mənfi təsirlərini göstərməkdə davam edir. Artıq inkişaf etmiş dövlətlər də bu xəstəliyin iqtisadi proseslərə zərərini azaltmaq məqsədi ilə bir sıra tədbirlər görür. Prezident İlham Əliyevin COVID-19 virusunun makroiqtisadi sabitliyə, məşğulluq məsələlərinə və sahibkarlıq subyektlərinə mənfi təsirini azaltmaqla bağlı imzaladığı sərəncam məhz hazırki şəraitdə ölkə iqtisadiyyatının dayanıqlığını təmin etmək məqsədi daşıyır. Belə bir vəziyyətdə məhz dövlət dəstəyi mümkün risklərin aradan qaldırılmasını və əhalinin sosial rifahının qorunmasını təmin edə bilər. Bu sərəncamda konkret olaraq bir sıra məsələlər həm Nazirlər Kabinetinə, həm Mərkəzi İcra Hakimiyyəti orqanlarına, o cümlədən İqtisadiyyat Nazirliyi, Maliyyə Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırılmışdır. İqtisadiyyat Nazirliyinə verilən tapşırıqlardan biri məhz pandemiyadan zərər çəkməsi ehtimal olunan iqtisadi fəaliyyət sahələrinin və bu sahələrdə fəaliyyət göstərən hüquqi şəxslərin və hüquqi şəxs yaratmadan iqtisadi fəaliyyətlə məşğul olan fiziki şəxslərin siyasının müəyyənləşdirilməsi üçün ilk növbədə meyarların hazırlanması və təsdiq olunmasıdır. Şübhəsiz, ölkə başçısının iqtisadi inkişafı təmin etmək, iqtisadiyyatın xarici təsirlərə davamlılığını artırmaq məqsədi ilə dövlət büdcəsindən Nazirlər Kabinetinə 1 milyard manat vəsait ayırması hazırki makroiqtisadi sabitliyin qorunmasında müstəsna rol oynayacaq. Mütəxəssislər qeyd edir ki, vəsait dövlət büdcəsindən ayrıldığından emissiya xarakteri daşımır və pul kütləsinin artımını şərtləndirməyəcək. Beləliklə də monetar şəraiti yumşaltmaqla manatın məzənnəsinə və qiymətlərə təzyiq göstərməyəcək. Azərbaycanda koronavirusla mübarizə tədbirləri çərçivəsində ayrılan 1 milyard manat vəsait, ümumdaxili məhsulun 1,2%-ni, dövlət büdcəsinin isə 3,7%-ni təşkil edir və bu göstəriciyə görə Azərbaycan MDB məkanında lider ölkədir. Çünki Azərbaycanın iqtisadi miqyaslarla müqayisədə koronavirusla mübarizə tədbirləri çərçivəsində ayrılan vəsait daha geniş miqyaslıdır. Bu da koronavirusla mübarizə tədbirləri çərçivəsində deməli, görüləcək tədbirlərin effektivliyini bəri başdan təmin edir. Xüsusi olaraq qeyd etmək lazımdır ki, cənab prezidentin sərəncamında dəstək proqramının əsas ünvanları müəyyənləşdirilmişdir. Dəstək proqramı koronavirus epidemiyasından ziyan çəkən sektorlar, iş adamları, muzlu işçilər və az təminatlı təbəqələr olacaq. Ekspertlər yaranmış durumun məşğulluq və ümumilikdə sosial problemlərin həllində də müəyyən gecikmələrə səbəb olacağını ehtimal edir. Prezident İlham Əliyevin imzaladığı sərəncam əhalinin bu sahədə üzləşə biləcəyi çətinliklərin də aradan qaldırılmasına dəstək məqsədi daşıyır. Dəstək proqramının həyata keçirilməsi kölgə iqtisadiyyatının azalmasına xidmət edəcək. Xüsusilə məşğulluğu daha geniş miqyasda təmin edən biznesə dəstək daha geniş olmalıdır. Əlbəttə, pandemiya iqtisadiyyatın həssas istiqamətlərindən olan bank sektoru və makroiqtisadi mühit içində bəzi problemlər yaradacaq. Dünya mediasının yazdıqlarından da bəlli olur ki, koronavirus bank sektorunda ciddi təlatümlərə səbəb olduğundan iş adamları müxtəlif çıxış yolları üzərində çalışır. Dövlət isə əhali və banklar arasında yarana biləcək problemləri həll etməyin optimal variantlarını tapmağa səy göstərir. Çünki hamı aydındır ki, iqtisadi dayanıqlıqda maliyyə və bank sektorunun özünə məxsus yeri var. Dövlət başçısının sərəncamında manatın məzənnəsi və istehlak qiymətlərinin sabitliyinin dəstəklənməsi, həmçinin makroiqtisadi sabitliyin qorunması ilə bağlı xüsusi göstərişlərin yer alması Azərbaycan hökumətinin də bu məsələyə həssas davranış nümayiş etdirdiyinə xəbər verir. Koronavirusla mübarizə ilə bağlı xüsusi fondun formalaşması, eyni zamanda ölkə prezidenti təşəbbüsü ilə həmin fonda 1 milyard manat vəsaitin ayrılması bir daha təsdiq edir ki, koronavirusun iqtisadiyyatı və eyni zamanda sahibkarları bütövlükdə vətəndaşlarımıza təsirlərini minimallaşdırması ölkə prezidentinin diqqətindədir və yeni fonda formalaşması və həmin fonda büdcədən ayırmalar da əslində bir daha təsdiq edir ki, Azərbaycanda hər bir vətəndaşın sosial təminatı, onların hər bir vətəndaşın təhlükəsizliyi
ölkə rəhbəri üçün prioritetdir. Beləliklə, prezidentin imzaladığı müvafiq sərəncam indiki force-major şəraitdə həm dövlət, həm özəl sektorun maraqlarını, həm də əhalinin lifa halının qorunmasını nəzərdə tutub. Diqqət çəkən məqam dövlətin koronavirusla mübarizədə heç bir xarici dəstəyə arxalanmadan yalnız öz resursları ilə fəaliyyət göstərməsidir. Bu tədbirlər bir daha dövlət siyasətinin mərkəzində ölkə vətəndaşının maraqlarının durduğu tezisinin real həyatda əksini tapdığını sübuta yetirir. Cəmiyyət isə tam əmindir ki, Prezident İlham Əliyevin müvafiq sərəncamı ölkədə kiçik və orta sahibkarlığın tənəzzülə uğrama təhlükəsinin qarşısını alacaq və iqtisadi proseslərdə koronavirusdan öncəki dinamikanın saxlanmasına perspektivlər açacaq. Malik Həsənov, Səmayə Quliyeva, Xəbərlər.